Qubanın Gənclər Parkı Qubalılarla yanaşı şəhərin qonaqlarının da ən sevimli məkanlarındandır. 2018-ci ilin 11 oktyabrında dövlət başçımız İlham Əliyevin və Respublikamızın birinci vitse-prezidenti Mehriban Əliyevanın Qubaya səfərləri çərçivəsində açılışını etdikləri bu park füsunkarlığı və səliqə-səhmanı ilə könül oxşayır. Qədim tarixə, tolerant dəyərlərə və füsunkar təbiətə sahib olan Qubaya gənclik təravətidir Gənclər Parkı. Bu uşaqları gətirmişik bura, yenilənəcəkdir də yaxşıdır uşaqlar üçün, baş qarışdırmara belə. Çox olsun belə, istirahat zonaları uşaqlar üçün də, böyüklər üçün də. Yaxşıdır, əla üçün, çox yaxşıdır uşaqlar üçün. Baba, oynamaq. Baba, nənə. Yaxşı düzəldiblər. Baba, uşaqları gətirdim. Baba, işə edəcəm. Şəhərin girişindəki Qoşaqala qapısının yanındakı Gənclər Parkının ərazisi 1 hektara yaxındır. 4 hissədən ibarətdir və burada yaşlı insanlar üçün hissə, idman zonası, gənclər və uşaqlar üçün güşələr yaradılıb. Bundan başqa Gənclər Parkında 300 kvadrat metr sahəsi olan 2 mərtəbəli restoran fəaliyyət göstərir. Parkda söhbətgahlar quraşdırılıb, uşaqların vaxtlarını səmərəli keçirmələri üçün attraksiyonlar qoyulub, geniş yaşıllıq zonaları salınıb, müxtəlif dekorativ ağac və gül kolları bura üst tutanları ofisuna alır. İdman qurğuları sağlam bədəndə sağlam ruh amaçlıdır. Çox gözəl inşa edilib gənclər üçün. Mən çox vaxt dostlarımla səmərəli vaxtlarımda gəlib burada dincəlirəm. Həm dincəlirəm və eyni zamanda fiziki hərəkətlər eləyərək biraz da sağlamlığımızı qorumağa çalışıram. Qubada salınan Gənclər Parkı ölkəmizin bölgələrində müasir tələblərə cavab verən sosial infrastruktur layihələrindəndir. Gənc ailələrin övladlarına, baba və nənələrin nəvələrinə həm də nəvaziş, qayğı, sevgi ünvanıdır Qubadakı Gənclər Parkı. Buradan Qubanın təbii sehrinə şahidlik etmək də mümkündür. Gündüzləri kimi axşamları da bir aləmdir bu parkın. Bir sözlə, Qubanın Gənclər Parkını görməyə, gəzməyə və tanımağa dəyər. Xüsusən də bu şəhərin qonaqları turistlər üçün. Qarşıdan yay turizm mövsümü gəlir. Bu mövsümdə qonaqlı qaralı olan Qubaya girişdə Gənclər Parkını görüb ayaq saxlayan çox yolçu var. Yolçu bu parkda ayaq saxlayıb dincəlməlidir ki, sünkar təbiətli, sərt coğrafi şəraitli Qubanın sıx meşələrində, dağ və yamaçlarında çölçülüyü bacarsın.